Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bugün məktəbə qədərlərin ikinci mövzuları olan inkişaf sahələri ilə bağlı video izahından davam edirik. Ümumiyyətlə, 5 yaşlı uşaqların inkişaf səviyyəsi dedikdə burada nələr nəzərdə tutulur? Fiziki inkişaf, sağlamlıq təhlükəsizlik, idraki inkişaf, estetik və yaradıcı inkişaf, sosial-emosional inkişaf. Müəllimlər, fiziki inkişaf dedikdə burada, yəni belə deyək də, 5 yaşlı uşaqların bədən quruluşu, bədəninin böyüməsi, ümumiyyətlə bədənlə bağlı olma bir şeylər, idraki inkişaf dedikdə beyinlə bağlı olma bir şeylər, estetik və yaradıcı dedikdə gözəlliklə bağlı, gözəllik duyumunun olması, sosial-emosional dedikdə isə təbii ki, sosiallıq nədir, cəmiyyətdir və cəmiyyətdə ünsiyyətlə bağlı olma bir şeylər başa düşülür. İndi isə müəllimlər bunların hər biri haqqında ayrı-ayrılıqda daha da dərindən məlumat əldə edəyək. Ümumiyyətlə, fiziki inkişaf, sağlamlıq, təhlükəsizlik deyəndə nələr nəzərdə tutulur? Biz bilirik ki, məktəbə qədər yaş dövründə, bu yaş dövründə uşaqlarda sağlamlıqdır, hər tərəfli hərəkət hazırlıqdır, sonra ahəngdar fiziki inkişafdır, bunların əsası qoyulmuş olur. Yəni, uşaq birinci sinifə getməmişdən öncə, 5 yaşlı mərhələsinə qədər, yəni bunların hər biri uşaqda inkişaf edir. Və bu dövrdə əsasən uşaqlarda yaxşı bədən quruluşu formalaşır, orqanizm möhkəmlənir, daxili orqanlarının fəaliyyəti yaxşılaşmağa başlayır. Sağlamlığın qorunması deyəndə nələr nəzərdə tutulur müəllimlər? Burada məsəl üçün sanitar-gigiyenik qulluğu biz bura aid eləyə bilərik. Sağlamlaşdırıcı tədbirlərin keçirilməsi, məsəl üçün havadır, sudur, ondan sonra günəşdir, bundan düzgün şəkildə istifadə etmək, həmçinin uşağın gündəlik düzgün gün rejiminin qurulması. Yəni, hansı saatda yatmalıdır, hansı saatda istirahət etməlidir, bunlar nəzərdə tutulur. Həmçinin fizika aktivliyi. Fizika aktivlik də ki, sağlam həyat tərzi keçirməsini təmin eləmək üçün, yəni hər bir 5 yaşlılarda formalaşdırılan, onların inkişafını təmin edən tədbirdir. Fiziki inkişafda böyük, belə deyək, motor bacarıqlar, kiçik motor bacarıqlar, həmçinin hissi, sensor bacarıqlar bura aid edilir. Olunur ki, böyük motor bacarıqlar deyəndə adından məlum olduğu kimi. Bura böyük hərəkətlər, qaçmaqdır, tullanmaqdır, bax bu cür hərəkətlər. Kiçik motor bacarıqlar deyəndə yazı yazması ola bilər, rəsim çəkməsi ola bilər, jest mimikadan istifadə etməsi ola bilər və bir də var hissi, yəni sensor motor bacarıqlar. Hissi sensor hərəkətlər dedikdə isə müəllimlər, burada buna da biz hissi oyunları misal göstərə bilərik. Ümumiyyətlə, fiziki inkişaf zamanı tərbiyəçi müəllimənin qarşısında duran vəzifələrdən biri uşaqlarda diqqət yetirməli olduğu məqamlardan biri, məsəl üçün, uşaqlarda düzgün qamətin saxlanılmasına nəzər yetirmək. Məsələn, uşaqların stol arxasında düzgün oturması, bunlarda yastı pəncəliyin qarşısının alınması, yəni uşaqların pəncə quruluşunun belə deyək də tamamlanması. Çünki bu yaş dönəmi elə bir yaş dönəmidir ki, burada uşaqlarda sürətlə inkişaf baş vermiş olur, inkişaf getmiş olur və bu dönəmlərdə buraxılan hansısa bir səhvlər, yəni gələcəkdə uşağın həyatına birbaşa təsir göstərir. Sonra barmaq gimnastikasından düzgün şəkildə istifadə etmək, uşağın düzgün qələm tutma bacarıqları və bunların hər biri fiziki inkişafa daxildir. Ondan sonra burada həmçinin biz təhlükəsizliklə bağlı, məsələn, bizim belə deyək də, öz bədən üzvlərimizi, məsələn, gözümüzü, qulağımızı, burnumuzu nə üçün qorumağımız, bundan əlavə hansısa bir təhlükəli hal baş verdikdə xəbər vermək, yol hərəkəti qaydalarına düzgün şəkildə riayət etmək. Bunlar da yenə təhlükəsizliyə daxildir. Bundan əlavə gigiyenik qaydalar da var ki, uşağın sağlamlığı üçün, məsəl üçün, hər gün əlləri yumaq lazım olması, dişləri təmizləmək, sonra təmiz havada gəzmək, sadə gimnastik hərəkətlər yerinə yetirmək. Yəni, bunlar ümumiyyətlə tərbiyyəçi müəllimənin qarşısında duran vəzifələrdən biri də bunlardır ki, uşaqları bu yaş dönəmində bu cür məlumatlarla məlumatlandırmaq və onlara yəni bu məlumatı ötürmək, həmçinin vərdiş halına çevirmək. Sonra müəllimlər, gəlir idraki inkişaf. İdrak biz bayaqları da dedik ki, beyinlə bağlı olma bir şeydir. İdrak sözü dərk sözündən yaranır. Yəni, uşağın dərk etmə qabiliyyətini bu 5 yaşlı dönəmdə formalaşdırmaqdır. Biz burada nələrlə qarşılaşacağıq? Məsələn, uşaqların nə isə təsnif eləməsi,
qruplaşdırması, sistemləşdirməsi, yəni öz yaşlarına uyğun olaraq müqayisə etməsi, əşyaları fərqləndirməsi və s. Ümumiyyətlə, idraki inkişafda bu mərhələdə sadə riyazi əməliyyatlar aparılır. Sonra uşaqlar əşya və hadisələri belə deyək də adlandırmağa başlayırlar. Həmçinin nitq bu dönəmlərdə uşaqlarda inkişaf etmiş olur. Bu mərhələdə həmçinin uşaqlarda artıq yavaş-yavaş təfəkkür də inkişaf etməyə başlayır. Biz buna, məsəl üçün, məntiqi mühakiməni misal göstərə bilərik və məntiqi mühakimənin də tərkibinə daxil olan müəllimdə induksiya, deduksiya, ümumiləşdirmə kimi anlayışlar var. Ümumiyyətlə, induksiya deyəndə bu xüsusidən ümumiyyə getməkdir. Məsələn, deyirik ki, almadır, armuddur, heyvadır, nardır uşaqların dilinə desək də, bunlar tək-tək bir meyvələrdir. Xüsusi bir şeydir. Sonra biz bunları, məsələn, şəkillərini göstərib, sonra uşaqlardan soruşa bilərik ki, uşaqlar bunlar nədir? Ümumiləşdirib nə deyəcəklər? Deyəcəklər meyvə. Biri də var ki, meyvə dolu bir səbət göstərək, bu ümumi bir anlayışdır. Sonra o səbətin içərisindən bir dəfə almanı götürək, bir dəfə armudu götürək və uşaqlardan adlarını soruşaq. Bu da xüsusi bir şeydir. Yəni, xüsusidən ümumiyə gediriksə, bu induktiv mühakimə. Ümumidən xüsusiyə gediriksə, bu da olacaq deduktiv mühakimə. Yəni, idraki inkişafın bu mərhələsində biz uşaqlarda induksiya nədir, deduksiya nədir, təsnif eləmək nədir, qruplaşdırmaq nədir, məsələn, rəngli qələmlərdən ibarət bir qutu verə bilərik uşaqlara və sonra deyərik ki, qırmızıları bir qruplaşdırın, yaşıl olanları bir qruplaşdırın. Yəni, bu mərhələdə artıq biz belə deyək də, uşağın beynini daha çox işə salmış oluruq, beynini daha çox formalaşdırmış olduq. Həmçinin bu dönəmlərdə uşaqlarda sadə ümumiləşdirmə bacarıqları da inkişaf etmiş olur. Bundan əlavə, məsəl üçün, uşaq intuisiya nədir, təxəyyül nədir, məsələlərin təhlil edilməsi, yəni yenə də dediyimiz kimi sadə məsələlərin təhlili, təfəkkürün inkişafı nəzərdə tutulur bu dönəmlərdə. Həmçinin bu dönəmlərdə uşaqlarda sadə riyazi təfəkkürlər artıq yavaş-yavaş belə deyək də əsası qoyulmağa başlayır. Bu, təbii ki, 5 yaşlı uşaqlarda özünü nə cür göstərə bilər? Müxtəlif sadə hesablama əməliyyatlarının aparılması, uşaqların say sistemləri ilə tanış olması, ilkin riyazi biliklərə yiyələnməsi, yavaş-yavaş sxemlə, simvolla tanış olması, müxtəlif belə deyək də, fiqurlarla tanış olma, ölçü, kəmiyyət, həcm kimi anlayışları yavaş-yavaş uşaqlarda formalaşdırmaq başa düşülür. Həmçinin biz dedik ki, idrakin inkişafında nitq bacarıqları da özünü göstərir. Nitq dedikdə, ümumiyyətlə nitq belə deyək də, idraki inkişaf ən vacib xüsusiyyətlərindən biridir. Yəni, belə deyək də, beyində idraki proseslər daha sürətlə gedir və artıq bu dönəmdə uşaq başlayır aydın, səlis formada danışmağa, öz fikrini ifadə etməyə. Sonra gəlir müəllimlər, estetik və yaradıcı inkişaf. Ümumiyyətlə, estetika nədir? Gözəllikdir. Yəni, uşaqlarda bu mərhələdə, bu dönəmlərdə ətrafdakı baş verən gözəlliyi görmək, yaradıcılıq qabiliyyətinin inkişafı, sadə kompozisiyalar haqqında məlumatlı olma, bu dönəmlərdə rənglərdən istifadə etmə, tünd rənglərin daha çox nəzərə çarpması, müxtəlif yapma, kəsmə, qurma kimi vasitələrdən istifadə etmək başa düşülür. Estetik, belə deyək də, yaradıcı inkişaf zamanı ümumiyyətlə uşaqlarda bədii hisslərdir, bədii zövqdür, bədii yaradıcılıq qabiliyyətidir. Sonra ətraf aləmi müşahidə etmək, müzakirə etmək, yəni bu kimi bacarıqlar artıq uşaqlarda nəyiniyir? Yavaş-yavaş formalaşmağa başlayır. Həmçinin uşaqlarda hekayədir, nağıldır, musiqi fəaliyyətində melodiyadır, musiqinin dinlənilməsidir, uşaqların musiqi alətində ifa etməsi, sonra rəqs etmək, ümumiyyətlə estetik zövqün inkişafı nəzərdə tutulur. Bu dönəmlərdə artıq uşaqlar yavaş-yavaş geyimdə gözəllikləri görməyə, nəzərə çarpmağa başlayır. Yəni, gözəlliyi qavramaqdır, mənimsəməkdir. Sonra, əsasən yaradıcı olmaq, yəni ki, belə deyək də, sadə əmək tapşırıqları yerinə yetirməkdir, sadə quraşdırmalar yerinə yetirməkdir. Bayaq dediyimiz kimi, rəngləri seçə bilmək bacarığıdır bu dönəmlərdə. Sonra müəllimlər gəlir sosial-emosional inkişaf. Ümumiyyətlə, sosial-emosional inkişaf, belə deyək də, daha çox kollektivlə işləmək bacarığı, kollektivdə ünsiyyət bacarığı, şəxslər arası əlaqədir, münaqişələrin həll olunmasıdır, sonra böyüklərlə ünsiyyətdir.
Bir sözlə sosial emosional inkişafda, yəni uşaqlarla daha çox inkişaf bacarıqları nəzərdə tutulur. Yəni başqaları ilə necə rahat, səmimi yolla ünsiyyət saxlamaq olar. Bu dönəmlərdə uşaqlarda qayğıkeşlik, xeyirxahlıq, sonra başqasının dərdinə şərik olmaq, başqasını sona qədər dinləmək, sonra böyüklərlə, yaşıtlarla qarşılıqlı əlaqə, qarşılıqlı ünsiyyətin, bircə fəaliyyətin güzəşt nədir? Bu kimi bacarıqların formalaşması, yəni bir tərbiyyəçinin qarşısında duran ən vacib məqamlardan da biri bu sadaladıqlarımızın hər birini uşaqlarda inkişaf etdirmək, formalaşdırmaqdır.